Ümumiyyət kickboxing idman klubunun idmançıları 24-29 sentyabr tarixində Rusiyanın Anapa şəhərində keçirilən kickboxing Vako versiyası üzrə Dünya Kubokunda iştirak ediblər. 25 ölkə və 1500 idmançının iştirak etdiyi yarışda TED kickboxing idman klubunun idmançıları da iştirak edib. İştirak edən idmançılar 2-ci və 3-cü yerləri qazanıblar. Axırıncı yarışımız Rusiyanın Anapa şəhərində keçirilən Vako Dünya Kubok oldu. Orada iştirak etdim, 3 döyüş keçirdərək, birinci rəqibim Rus idmançısı idi, onu 2-1 xal hesabı ilə qələbə qazandım. İkinci rəqibim də Rus idmançısı idi, onu 3-0 xal hesabı ilə məğlub etdim və finalda Rus idmançısına az xal hesabı ilə məğlub oldum. 3 döyüş keçirdim, birinci rəqibim Özbəkistan idmançısı idi, 3-0 hesabı ilə məğlub etdim. Və ikinci rəqibim Rus idmançısı idi. 2-1 hesabı ilə qələbə qazandım Rus idmançısı üzərində və yarım finala vəsiqə qazandım. 3 ildir kickboks növü ilə məşğul oluram. Mənim Vako Dünya Çempionatında ilk yarışım idi və burada mənim rəqiblərim çox güclü olduğuna görə mən bir döyüş uduzdum. İnşallah gələn yarışlarda birinciyə çıxaram. Azərbaycanın gənclər siyasətində idmanın inkişaf etdirilməsi və onun kütləviliyinin artırılmasına da xüsusi diqqət yetirilir. Bugün Respublikamızda 43 Olimpiya İdman Kompleksinin fəaliyyət göstərməsi, ölkəmizin nüfuzlu beynəlxalq idman yarışlarına ev sahibliyi etməsi, idmançılarımızın Olimpiya və Dünya Çempionatlarının uğurlu çıxışları buna əyani sübutdur. Bundan başqa milli komandamızın ölkəmizdə yüksək səviyyədə keçirilən Bakı 2015 1-ci Avropa oyunlarında 2-ci, Bakı 2017 4-cü İslam Həmrəyliyi oyunlarında 1-ci yer tutması, şahmatçılarımızın 3-cü dəfə Avropa çempionu olmaları Azərbaycan gənclərinin son illərdə idman sahəsində qazandıqları uğurların əyani göstəriciləridir. Gələcəyimizin çempionlarına daha böyük qələbə əldə etmələri arzusuyla Gülbahar Ülkər, Azər Cəlilov, Dünya TV.